Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bakı Apellyasiya Məhkəməsində xüsusi təyinatlı vaqondan məhbusların qaçmasına köməklik etməkdə təqsirləndirilən Müğənni Fədai Laçın və daha 12 nəfərin barəsində çıxarılan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi növbəti dəfə təxirə düşüb. Unikal.org-un xəbərinə görə, hakim Elmar Rəhimovun sədirliyi ilə keçirilən prosesə məhkumlar qeyri-müəyyən səbəbdən gətirilməyib. Bu səbəbdən proses avqustun 29-una təxirə salınıb. Qeyd edək ki, 2017-ci il oktyabrın 23-də Bakıda məhkumlar qoca ləqəbli Etibar Məmmədov və Əli Ağaminin qaçması faktı ilə bağlı Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsində başlanan cinayət işi üzrə Fədai Məmmədova təqsirləndirilən şəxs qismində cəlb olunub. Keçirilən əməliyyatla Əli Ağami saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Müğənni Fədai Laçın 5 il, Penitensiar Xidmətin Tabor komandiri Bəhruz Abdullayev 9 il, Qaravul rəisi Ceyhun Səmədov 9 il, müavinləri Tural Polatxanov 8 il 6 ay, Fuad Acıyev 8 il 6 ay, taksi sürücüsü Məhəmməd Acıyev 7 il, Günay Atakişiyevə 6 il, Aqil Nəcəfov 9 il, İsrafil Soltanov 7 il, Şahmar Bəyəlizadə 7 il, Tərlan Zeynalov 7 il, Anar Əskərov 7 il və Əli Ağami 20 il müddətinə azadlıqdan məhrum edilib. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 20 dəfə pozub. Müdafiə Nazirliyindən publika.az-a verilən məlumata görə, Ermənistan Respublikası İcəvan rayonunun Berkaber kəndində yerləşən mövqeylərdən Qazax rayonunun Qızılhacılı kəndində yerləşən mövqeylərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Çiləbürt, Ağdam rayonunun Başqərvənd, Cəvahirli, Yusifcanlı, Cəbrayıl rayonunun Nüzgar kəndləri yaxınlığında, həmçinin Tərtər rayonunun ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub. Düşmən cavab atəşi ilə susdurulub, itki yoxdur. Xəbəri Müdafiə Nazirliyi yayıb. Azərbaycanda doğulan və özünü bloger adlandıran 39 yaşlı Elvin İsayev daha öncə də cinayət məsuliyyətinə cəlb olunub. Bu barədə İsayevin vəkili Məhəmməd Həsənovun OXAZ-a təqdim etdiyi məhkəmə materialında bildirilir. Qeyd edək ki, İsayev dünən Petroslavyankada yerləşən evinin yaxınlığında saxlanılıb. İsayev YouTube-da Milli Məclis deputatlarının və dövlət xadimlərinin ünvanına xoş olmayan və hörmətsiz ifadələr işlətməklə məşhurlaşıb. Saxlanılan şəxsə qarşı Rusiya İnzibati Xətalar Məcəlləsinin 18.8-ci maddəsi üzrə ittiham irəli sürülüb. Avqustun 26-sında İsayevlə bağlı keçirilən məhkəmə zamanı Azərbaycanlının Rusiya vətəndaşı olmadığı haqqında qərar qəbul edilib, onun 2001 və 2014-cü illərdə aldığı pasportlar etibarsız elan olunub. İsayev Rusiya Federasiyasının vətəndaşlığına qəbul haqqında bəyanatla lazımı qaydada Rusiyanın ərazisindəki səlahiyyətli orqanlara və bu ölkənin xaricdəki diplomatik nümayəndəliklərinə müraciət etməyib. Azərbaycanın Sankt-Peterburqdakı baş konsulluğu tərəfindən məhkəməyə təqdim olunmuş ərizədə İsayevin Azərbaycan vətəndaşı olduğu bildirilir. Yuxarıda qeyd olunanlara əsasən məhkəmə qərar çıxarır ki, Azərbaycan vətəndaşı İsayev Rusiya Federasiyasının ərazisində xarici vətəndaşların ölkədə qalma rejimini kobud şəkildə pozub deyə məhkəmənin qətnaməsində bildirilir. Sankt-Peterburqun Dzerjin rayon məhkəməsi 1980-ci il təvəllüdlü İsayev Elvin İltiham oğlunu inzibati qanun pozuntusunda təqsirli bilib və ona 5000 rubl dəyərində cərimə və ölkədən çıxarılma şəklində inzibati cəza edib. Hazırda İsayev Sankt-Peterburqda xarici vətəndaşların müvəqqəti saxlanma mərkəzindədir və 10 gün ərzində məhkəmənin qərarı barədə şikayət edə bilər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 19-cu bəndini rəhbər tutaraq dövlət satın almaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının 2019-cu il 9 iyul tarixli 1644 nömrəli qanunun qüvvəyə minməsi ilə əlaqədar həmin qanunun tətbiqini təmin etmək məqsədi ilə qərarı alıram. 1. Azərbaycan Respublikasının Nazirlər Kabineti 1.1. Azərbaycan Respublikası qanunlarının və Azərbaycan Respublikası Prezidentinin aktlarının dövlət satın almaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının qanununa uyğunlaşdırılması ilə bağlı təkliflərini 3 ay müddətində hazırlayıb Azərbaycan Respublikasının Prezidentinə təqdim etsin. 1.2. Azərbaycan Respublikası Nazirlər Kabinetinin normativ hüquqi aktlarının həmin qanuna uyğunlaşdırılmasını 3 ay müddətində təmin edib Azərbaycan Respublikasının Prezidentinə məlumat versin. 1.3.
Mərkəzi icra hakimiyyəti orqanlarının normativ hüquq aktlarının həmin qanuna uyğunlaşdırılmasını nəzarətdə saxlasın və bunun icrası barədə 5 ay müddətində Azərbaycan Respublikasının prezidentinə məlumat versin. 1.4. Həmin qanundan irəli gələn digər məsələləri həll etsin. 2. Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquq aktlarının və normativ xarakterli aktlarının dövlət satın almaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının qanununa uyğunlaşdırılmasını təmin edib Azərbaycan Respublikasının Nazirlər Kabinetinə məlumat versin. Axstafa rayonunda silah sursat aşkarlanıb. Anamadan Oxaza verilən məlumata görə 2019-cu il 26 avqust tarixində saat 17:02-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən agentliyə Axstafa rayonu Poylu qəsəbə ərazisində güllə, tüfəng və əl qumbarasının tapılması barədə məlumat daxil olub. Məlumata əsasən agentliyin xüsusi mobil çevik əməliyyat qrupu və Daxili İşlər Nazirliyinin Axstafa rayon polis şöbəsinin əməkdaşları dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri və Axstafa rayon polis şöbəsinin əməkdaşları tərəfindən birlikdə yuxarıda adı qeyd olunmuş ərazidə otlaq sahəsinə baxış keçirilib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi polis tərəfindən mühasirəyə alınıb. Agentliyin mütəxəssisləri tərəfindən aparılan təcili təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində 2 ədəd F1 əl qumbarası, 3 ədəd partladıcı, 1940 ədəd müxtəlif çaplı patron, 4 ədəd avtomat darağı, 1 ədəd tir tüfəngi və 1 ədəd tir tapancası aşkar olunub. Aşkar olunmuş tir tüfəngi və tir tapancası Axstafa rayon polis şöbəsinin əməkdaşlarına təhvil verilib. Digər hərbi təyinatlı əşyalar isə zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhvetmə ərazisinə daşınıb. Hərbi təyinatlı əşyalar ətrafında 250 kvadrat metr əraziyə yerüstü, 150 kvadrat metr əraziyə isə yeraltı baxış keçirilib. Əlavə təhlükəli əşya və qorxu aşkar yarlanmayıb. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Azərbaycan Respublikasının mənzil məcəlləsində dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının 2019-cu il 12 iyul tarixli 1653 nömrəli qanunun tətbiqi və Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikası mənzil məcəlləsinin təsdiq edilməsi, qüvvəyə minməsi və bununla bağlı hüquqi tənzimləmə məsələləri haqqında Azərbaycan Respublikası qanununun tətbiq edilməsi barədə 2009-cu il 27 avqust tarixli 153 nömrəli fərmanında dəyişiklik edilməsi haqqında fərman imzaladı. Publika.az-ın xəbərinə görə fərmanda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 19-cu bəndini rəhbər tutaraq Azərbaycan Respublikasının mənzil məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının 2019-cu il 12 iyul tarixli 1653 nömrəli qanununun qüvvəyə minməsi ilə əlaqədar həmin qanunun tətbiqini təmin etmək məqsədi ilə qərarı alıram. 1. Azərbaycan Respublikasının Nazirlər Kabineti 1.1. Azərbaycan Respublikası qanunlarının və Azərbaycan Respublikası Prezidentinin aktlarının Azərbaycan Respublikasının mənzil məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının qanununa uyğunlaşdırılması ilə bağlı təkliflərini 3 ay müddətində hazırlayıb Azərbaycan Respublikasının Prezidentinə təqdim etsin. 1.2. Azərbaycan Respublikası Nazirlər Kabinetinin normativ hüquqi aktlarının həmin qanuna uyğunlaşdırılmasını 3 ay müddətində təmin edib Azərbaycan Respublikasının Prezidentinə məlumat versin. 1.3. Mərkəzi icra hakimiyyəti orqanlarının normativ hüquqi aktlarının həmin qanuna uyğunlaşdırılması nəzarətdə saxlasın və bunun icrası barədə 5 ay müddətində Azərbaycan Respublikasının prezidentinə məlumat versin. 1.4. Həmin qanundan irəli gələn digər məsələləri həll etsin. 2. Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquqi aktlarının və normativ xarakterli aktlarının Azərbaycan Respublikasının mənzil məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının qanununa uyğunlaşdırılmasını təmin edib Azərbaycan Respublikasının Nazirlər Kabinetinə məlumat versin. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun imzaladığı müvafiq əmrə əsasən Aliyev Elvin Alıoğlu Xətai rayon polis idarəsinin 34-cü polis bölməsinin rəis müavini vəzifəsinə təyinat alıb. Elvin Aliyev əvvəllər Füzuli rayon polis şöbəsində və Binəqədi rayonu polis idarəsində əməliyyat müvəkkili vəzifəsində çalışıb. Qeyd edək ki, Elvin Aliyev Füzuli rayon icra hakimiyyətinin başçısı Alı Aliyevin oğludur. Avqustun 27-sinə Azərbaycan Respublikasında gözlənilən hava proqnozu açıqlanıb. Publika.az Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin istinadən xəbər verir ki, avqustun 27-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir.
Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-23, gündüz 28-31, Bakıda gecə 21-23, gündüz 29-31 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 760 mm civə sütunundan 763 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-50% olacaq. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi arabir güclənəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25, cənub çimərliklərində 25-26 dərəcə isti təşkil edəcək. Avqustun 27-sində Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Böyük Qafqazın ayrı-ayrı yerlərində leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 31-36, dağlarda gecə 11-26, gündüz 21-26 dərəcə isti təşkil edəcək.